Sumqayıtda ailə münaqişəsi döyülmə ilə nəticələnib, oğlan atası və qardaşı tərəfindən döyülüb. Axşam saatlarında 30 yaşlı Həsən Hüseynalıoğlu Mirzəyev ağır kəllə beyin travması ilə Sumqayıt şəhər təcili tibbi yardım xəstəxanasına gətirilib. Başından küt alətlə ağır xəsarət alan Həsən Mirzəyevə tibbi yardım göstərilib və o xəstəxanada qalmaqdan imtina edib. Onun vəziyyətinin orta ağır olduğu bildirilir. Məlumata görə Həsən Mirzəyev ailə münaqişəsi zəminində qardaşı və atası tərəfindən döyülüb.